I know that I'm well away from being a perfect guy. I can't have a bad temper, make a big fuss and cry. And I know that lately it's been hard. We had a bumpy ride. But if you give me one more chance, I make it up for life. So if you want to come back home, I will be cooking Sunday breakfast for a clown. Herkese selamlar, yeni vloguma hoş geldiniz. Bugünkü vlogumuz çox razna-brazna olacaqdır və ümid edirəm ki, qonşular heç olmasa 10 dəqiqə olsun təmir işlərini, remont işlərini səsgiyi saxlayarlar və bu hissələrini çəkib bitirə bilərəm vlogumuzun. Haradasa bəlkə də 1 saatdır ki, mən remontun dayanmasını gözləyirəm. Hərdən kommentlər bölməsində də mənə yazırsınız ki, arxa fondan səslər gəlir, sözün düzü mənə asılı olan bir şey deyil. Mikrofon nə qədər qromki də olsa, nə etsəm də, hətta denoise etsəm də videolarımı, yenə də arxa fonda hərdən o səsləri eşidə bilərsiniz. Çünki nə edə bilərəm, qonşularda remont gedir, hər kəsə tək-tək yaxınlaşıb deyə bilmərəm ki, ah, mən video çəkirəm, xahiş edirəm, sakit olun. Əlbəttə ki, bu mümkün deyil. Nəysə, mövzumuz bunlardan ibarət deyildir. Bugünləri sizə evdə olan bəzi yeni nüansları göstərmək istəyirəm. Həmçinin bəlkə də qızlarımla keçirdiyim bəzi vaxtları da sizlərlə paylaşacağım. Gəl ilk əvvəl bu otaqdan başlayaq. Arxa fonda da gördüyünüz kimi nəhayət yataq otağımıza televizor aldıq. Plafna ora keçməmişdən öncə əvvəl plafna keçək bu hissəyə və görə bilərsiniz ki, nəhayət ki, abajurları aldım. Hətta yatağı da görə bilərsiniz ki, yataq örtüsünü dəyişmişəm. 2 ədəd başqa balış da əlavə etmişəm bura və yavaş-yavaş evi daha cozy, daha belə deyə priyatnı vəziyyətə büründürürəm. Hər şey əlbəttə ki, mümkün deyil ki, eyni vaxtda alıb belə deyə düzənləmək. Yavaş-yavaş, heç yerə də tələsmək lazım deyil. Artıq evimiz özümüzündür və yavaş-yavaş istədiyim kimi evi düzəldirəm. Svitilniklərdən, gəlin abajurlardan ilk əvvəl başlayaq. Bunlar IKEA-dan sifariş vermişəm mən və işığını indi söndürmək istəyirəm sizə nümayiş etdirmək üçün belə bir şəkildə görünürlər. Çox-çox xoşuma gəldi. Deməli, bunun atlıqlarının, bu hissələrinin bronzovu, yəni qızılı bronzovu olan rəngi də vardır. Bundan da əlavə, siz gümüşü olan variantını da tərcih edə bilərsiniz. Mən qızılı, belə antik bronzov rəngləri çox xoşladığıma görə və evimizin ümumi kompozisiyası ilə uyğunlaşdığına görə belə bir variantda tərcih etdim. Görə bilərsiniz, hətta mebelin detallarında da qızılı bronz istifadə olunur. Bu tərəfdə də qapının, məsələn, hissələrində, qulplarından da görə bilərsiniz ki, qızılı bronz detallarından istifadə olunur deyə bunlar çox uyğunlaşdı bizim evimizə və mənim çox xoşuma gəldi. Abajur da ağappaq rənglərdir, onu da rahat şəkildə təmizləmək mümkündür. Ona görə də çox bəyəndim. İndi belə şəkildə yanılıb sönür və antik, belə deyək, opera seriyadır. Həmdən bir çıxılı mənim üçün nostaljik, belə deyək, rol oynayır. Ona görə çox xoşuma gəldi. Əsasən də uşaqlarımızın xoşuna gəldi. Əlbəttə ki, hər dəqiqə gəlirlər, yandırırlar, söndürürlər. Və görə bilərsiniz ki, biri ağ işıqla verir, digəri isə sarı işıq verir. Özüm belə tərcih etdim. Digər tərəfdə mən uzanıram. Bu tərəfdə isə yoldaşımın tərəfidir. Yoldaşım ağ işıq sevir, mən də sarı işıq sevirəm. Çünki sarı işıqda kitab oxumaq mənə daha çox zövq verir. Ağ işıq çox gür olduğu zaman mənim gözlərimi yorur kitab oxuyarkən. Ona görə də öz tərəfimdə sarı işıq tərcih etdim. Keçək plafını, keçək artıq yataq bölümünə. Yataq bölümündə yeni yataq örtüsü aldım və kameradan biraz fərqli cür görünür. İşığın təsirindən də mənə elə gəlir ki, əslində isə çox tünd rənglərdir bu yataq örtüsü. Mənə elə gəlir ki, çox işıq olduğuna görə kamera işığı belə deyə fərqli cür əks etdirir fürsətdəki sizlərə. Ona görə bu rəngdə görünür. Və 2 ədəd başqa da balış əlavə etmişəm, yastıq əlavə etmişəm ora. Daha belə deyək, elegantlı görünür, necə deyim. Çox xoşuma gəldi bu obraz. Sözün düzü o rəngdə də yataq örtüsü əldə etmişəm. Hərdən bunu, hərdən digərini və belə fərqli şəkillərdə hər həftə yataq örtüsünü dəyişirəm. Həmçinin yataq dəstimizi də dəyişirəm. Ona görə də fonlarda, videolarda falan gah ağ, gah mavi, gah fərqli rənglərdə, bej rənglərdə müxtəlif yataq örtülərini falan görə bilərsiniz. İndi deyə bilərsiniz ki, bu pişiyim burada nə işi var? Bunu Larçika gətirmişdi bayaqları. Mənə burada oynayırdıq onunla. Tez onu yatızdırdıqdan sonra buranı biraz səliqəyə saldım. Səhər də Alena mənə belə məktublar hazırlamışdım. Sizin uşaqlarınız da yəqin ki, belədir. Hər dəqiqə, xüsusilə də Alena indi yazmağı, oxumağı öyrənib və belə mənə məktublar falan yazır. Nəyə kimi, həmçinin papasına da yazır.
Mamaçka, red, orange, yellow. Alina bilirsiniz ki İngilizce tarafına gelir. Ona göre de İngilizce yazmağı öğrenir. Hatta elbette ki 5 yaşında olduğuna göre çok da yakışı değil. Buna bakmayarak benim için çok önemliydi bu mektuplar. Onların öz elleriyle hazırladıkları bilidik nüanslar, detallar. Hatta şimdi biraz sesimde keder de hissedebilirsiniz. Biraz gözlerim doldu. Çok sentimental miyim bu mevzularda. Bunların da hamısını yığıram, saklayıram. Nostalgiya, nostaljik olarak gelecek fazlarda açıp bakacağım. Hatta Alina'nın 2 yaşında falan çektiği defterleri falan da saklamışam ben. Arada sırada bakıram ve kızımın ne derecede büyüdüğünü falan görürüm. Bu hisseyle bitirdik. Çok uzun müddet bu mevzuda danışası olsam artık ağlayacağım. Ona göre geçecek artık pozitifli şeylere. Garderoba size göstereceğim, size söz verdiğim kimi. Ama garderoba geçmezden evvel en esas meseleye geçmek istedim. Bura nihayet ki televizör aldık ve iri bir televizördü burada. Televizörü yandırmadım ki. Yoxsa işıq əksettirəcəkdi. Çox iri bir televizordur və mən daha öncəki videolarda da sizə demişdim ki, mən yoldaşımla uzanarkən yataqda televizor izləməyi, film izləməyi xoşlayırıq. Nəinki oturaq vəziyyətdə, ona görə də bura bizə televizor çox-çox vacib idi. Televizoru alana kimi kompüterdə izləyirdik, yəni stol gətirirdik, bura qoyurduq və yazı masasını bura qoyurduq və kompüterdə izləyirdik. Və nəhayət ki, televizorumuzu aldıq və mən buna görə çox-çox şadam. Nəinki yoldaşımla, hətta qızlar da bizim yanımıza gəlirlər və birlikdə müxtəlif Disney'in multiklarını izləyirik. Keçək artıq sizə söz verdiyim kimi qarderobnaya. Ta-ta-ta-dam. Qarderobna sizin çoxunuzun təsəvvür etdiyi kimi deyil, hətta heç deyil. İlk əvvəl gəlin svitçilikdən başlayaq, işıqlardan başlayaq. İşıqlar belə bir işıqlar tərcih edilmişik burada. Buranın ölçülərini sözün düz dəqiq bilmirəm, səhv etmirəmsə 5 kvadrat metr idi, amma yanılmış da ola bilərəm. Görə bilərsiniz, çox genişdir, yəni bu tamamilə bizə kifayət edir, hətta artıq da nə qədər yerimiz var. Bura əslində kışqaflar elətdirmək istəyirdik, amma mənim bu studio işıqlarım var burada və bu studio işıqlarını evin heç bir yerinə əlbəttə yerləşdirmək mümkün deyil. Ona görə də onları belə bir şəkildə dəyərləndirmişəm və videolar çəkərkən onlardan istifadə etdiyimə görə mənə vacibdirlər bunların olmağa. Hətta 3 ədəd idilər, birinin papam gələ yollamışam, evə yerləşmirdi artıq. Və bu işıqlar da məcbur şəkildə burada qarderobunda qalırlar, çünki başqa yerimiz yoxdur qoymağa. Burada qarderobun asıl qanını görə bilərsiniz və birazdan ora qayıdacağıq. Girişdə başqa nəyimiz var? Buranı sizə nümayiş etdirmək istəyirəm. Burada pilisosumuzun stansiyası var. Pilisosu da mən başqa bir yerə qoymaq istəmirdim. Ona görə də burada dəyərləndirdim, yəni yer olaraq. Çünki başqa yer gərək onda balkona qoyulardı. Balkonda olmasını da istəmirdim. Ona görə də burada bizim üçün daha rahatdır. Həm heç kəs görmür, həm də stansiyası buradadır. Tez gəlirəm, götürürəm, istifadə edirəm və s. vilaxır. Burada çamadançıqımızı görə bilərsiniz. Bu əslində ruchnoy kladistdir, yəni kiçik ölçüdə olandır, yəni borta buraxılan boydadır. Bunun da içərisində bəzi, məsələn, kupaniklərimiz falan da vardır. Burada bir, belə deyək, paketik var. Burada bitənlər, bitirdiyim bütün kosmetik məhsulları toplayıram. Sözün düzü, mənim yoldaşım hələ də başa düşmür ki, bu vasitələri bitdikdən sonra nəyə görə yığıram, amma siya mən videolar çəkməliyəm, buradan sənə sözlənirəm, ona görə məcburam bunları toparlamağa, bitənlər videolarım üçün. Burada qarderobumuz var. Əsasən yoldaşımın geyimlərindən ibarətdir, kostyumlarından ibarətdir. Amma mənim də 1-2 ədəd, məsələn, yubqam, belə sviterim falan da vardır. Aşağıda isə müxtəlif, məsələn, çantalarımın saxladığım, məsələn, paketləri var, müxtəlif, məsələn, Chanel, iPhone-un qutusu falan var və sözün düzü içlərində də çoxu boşdurlar. Amma belə bəzi paketləri saxlamışam. Hərdən, məsələn, bəzilərinin içərisində belə başqa paketlər falan yığıram. Bunun içərisində, məsələn, çantam var və s. və ilaxır. Bu hissəni bitirdik. Keçək artıq digər bölümə. Bu bölümdə də belə şəkildə dəyərləndirmişəm. Bu əslində kitablıq olaraq keçir. Yusqdan əldə etmişik bunu. Bu arada nəzərinizə çatdırmaq istəyirəm ki, bunu da Yusqdan əldə etmişik. Bu qarderobundan hamısının linkini sizin üçün aşağıda tapıb saxlamağa çalışacağam. Yuxarıda bəzi mücrülərim falan vardır. Bunu mənim qaynanam gətirmişdi İrandan, çox sevirəm onu. Burada məsələn dəsmallarımız var, dəyərləndirmişəm. Burada bəzi gec istifadə etdiyim aksesuarlarımız var. Burada evdə geyindiyim geyimlərim var. Bu paketlərin içərisində isə əslində paketlər də demək istəmirəm, paketlər deyil də bunlar parçadan olan belə deyək
saxlama yerləridir və bunların içərisində məsələn corablarımı, alt geyimlərimi falan qoyaraq dəyərləndirirəm. Bir aşağı rəfdə isə burada məsələn cinsimi görə bilərsiniz. Bəzi geyimlərim var, sviterlər, daha qalın variantlar var, burada pijamalarım var. Bu qutu Michael Kors'un qutusudur əslində. Bura məsələn bluzkalarımı qoymuşam. Daha aşağı rəfdə isə burada bəzi şalvarları, yubqalarımı falan görə bilərsiniz. Müxtəlif rənglərdə. Burada əsasən qara rəngdə və gümüşü, belə deyə, parlaq geyimlərim var. Burada da həmçinin əsasən qara, anladığınız üzrə qara rəngi çox sevirəm. Aşağıda isə yoldaşımın məsələn bəzi pololları var, cinslərini görə bilərsiniz. Onun çoxlu cinsləri var. Həçində ki, çox nadir hallarda geyinir hal-hazırda və onun ev geyimlərini falan görə bilərsiniz. Yəni bütün belə deyək, kompakt bir şəkildə bir qarderobumdur. Mənim görə bilərsiniz ki, çoxlu geyimim yoxdur. Hətta bazı qarderob barəsində video da hazırlamışam. Çox güman ki, bundan öncə yayınlanacaq həmin video və orada da görə bilərdiniz ki, mən çox minimalistəm əslində geyim mövzusunda. Çox nadir hallarda yeni əşyalar alıram. Əsasən mənim qarderobumda olanlar bir neçə illik olan belə deyək, geyimlərdir. Və indi soruşa bilərsiniz ki, nəyə əcəb bunları asılqanla asmırsan? Məsələ burasındadır ki, mən çölə çıxmamışdan öncə onsuz da geyimləri ütülüyürəm. Ona görə də belə şəkildə dəyərləndirirəm. Yəni ki, mən hətta bu asılqanda olan geyimləri də dəsən sizə nümayiş etdirirəm. Asılmış olmasına baxmayaraq, mən çıxmamışdan öncə yenə də bu geyimi də ütüləyəcəm. Çıxmamışdan öncə bu geyimi də ütüləyəcəm. Ona görə də mənim üçün mənası yoxdur geyimləri asmağın, belə deyim. Bu məndə belə deyək, obsesiyadır. Bayraq çıxmamışdan mütləq şəkildə geyimləri mən ütülüyürəm. Təmiz şəkildə olmalıdırlar, ütülü olmalıdırlar, yoxsa bayraq çıxa bilmirəm. Ona görə də belə şəkildə qutularda dəyərləndirməyi sevirəm. Yoldaşım isə əksinə hər şeyin belə səliqəli şəkildə asılı olmasını istəyir. O gəlib yaxınlaşıb, belə deyək, göz köynəklərini, qısımlarını falan seçməyi xoşlayır. Ona görə də onun üçün rahat olsun deyə bu qarderobu tamamilə ona verdim, bu asılqanı. Çox, yəni yerimiz var bura. Bura bir ədəd də asılqan gətirmək mümkündür ki, oranı da dəyərləndirib, məsələn, başqa geyimlərimizi də asaq. Amma çox geyimimiz olmadığına görə belə bir şəkildə dəyərləndirməyik. Belə boşluğun olması əksinə mənim daha çox xoşuma gəlir. Ola bilsin ki, gələcəkdə burada bir sıyırtmalı bir şkaf alaq. Çünki bizim kravatımızın altı qalxır və məsələn, pastelin bilyolarımız, yataq dəstlərimiz oradadırlar. Ola bilsin ki, gələcəkdə məsələn, bura əlavə bir sıyırtmalı bir dolab da alaram və məsələn həmin yataq dəstlərini kravatın altından çıxardıb məsələn həmin sıyırtmalı dolaba yerləşdirərəm. Belə bir şeylər də mümkündür. Bu kitablıq olmasına baxmayaraq bizim üçün əməli başlı yaxşı qarderobla rolunu oynayır. O da bilsin ki, məsələn, burada, bu divarda boşdur. Yəni ki, əməli başlı məsafə var burada. Birini də məsələn alıb bura əlavə etmək olar. Və yaxud da zakaz da verə bilərsiniz. Amma inanın mənə ki, zakazdan daha uyğuna başa gəldi. 100 qədən əldə etməyimiz bunları. Çünki indirimi əldə etmişdik. Çox sərf elədi həqiqətən də bizə. Və birini də ala bilərəm. Məsələn, çantalarıma bura qoya bilərəm. Ayaqqabılarıma bura qoya bilərəm. Amma əmin olun ki, o qədər əşyamız yoxdur bizim. Əgənd bilmirəm niyə çox nə görünür ki, mən çox geyim alıram və yaxud da və sairə ilaxır. Amma qətiyyən belə deyil. Mən minimalist dərəcəsində az geyim alan bir insanam. Görə bilərsiniz, 2 pulka cəmi mənimdir. Yuxarıda da burada sadəcə olaraq ev geyimlərimdir. Yəni bu tamamilə mənə kifayət edir. Və bütün qarderobumuz da bunlardan ibarət idi. Ümid edirəm ki, xoşunuza gəldi. Mənə elə gəlir ki, bir çoxunuz hətta fərqli cür belə deyək, qarderobunu gözləyirdiniz. Amma sözün düzü bizim üçün mənası olmadı iri bir qarderobla hazırlamaq. Həm bahaya başa gələcəkdir, həmçinin də əlavə şkaflardan ibarət olacaqdırlar ki, hansıların ki, istifadə etməyəcəkdik və həmin o polkaları doldurmaq məqsədi ilə də nəsə almaq sözün düzü mən istəmirdim. İsrafçılıq kimi görünürdü mənə. Ona görə də mən şəxsən belə şəkildə dəyərləndirdim. Görə bilərsiniz ki, artıq axşam saatlarıdır və Alena uşaq bağçadan evə qayıtmışdım. Axşam saatlarında biz adətən birlikdə fəaliyyətlər göstərməyə çalışırıq və bu günləri də almalı piroq hazırlayırdıq birgə. Və almalı piroq reseptini daha öncəki videolarda da mən sizlərlə paylaşmışdım. Həmin videonu da sizdə sizin üçün aşağıda info box bölməsində saxlayacağım. Görə bilərsiniz ki, Alena burada barmaqlayırdı artıq çiyiq əmiri. Mən də ona belə deyək, artıq qarışmaq məcburiyyətində qalmışdım. Hətta larıcıqda dadına baxmaq istədi, xoşlarından gəlirdi. Sözün düzü mən də uşaqlıqda hər dəfə yoxlayırdım. Daha sonra isə onlara almaları verirəm düzməyə. Almaları istənilən almanı istifadə edə bilərsiniz. Hansını sevirsiniz? İstər turşu alma, istər şirin alma. Biz sarı almalardan istifadə etməyi daha çox tərcih edirik və bu səfər qabıqlarını soymuşdum, çünki qabıqlar biraz qalın idi. Nazik qabıqlı olduğu zaman qabıqlarını saxlaya bilərsiniz. Daha sonra isə üstünə kruşonkaları, kroşeçkalarını əlavə edirik. Onu zaraniyə daha öncədən hazırlayıram və xaladelinka yerləşdirirəm ki, biraz özüm belə deyək, tutsun. Daha sonra belə uşaqlara verdim. Soyuq vəziyyətdə idilər onlar. Kruşonkalar və uşaqlar da
sakitcə əlavə edirlər. Yəni ki, narahat olmayın, kroşkaların içərisində bildiyiniz üzere yağ olur. Yəni, ərimə kimi bir fürsəti olmurdu. Və artıq biraz tezləşdirmək məqsədilə özüm gəldim köməyə və bütöv qabı artıq əlavə etdik. Uşaqlar da belə deyək, əməli başda əylənirdilər. Və qaşıqla biraz hamarladıqdan sonra daha öncədən hazır qızdırılmış sobaya, 180 dərəcəyə sobaya təxminən 45-50 dəqiqə müddətində qoyuruq və daha sonra isə çox gözəl bir belə deyək, dadlı piroqumuz hazır olur. Biraz gözləmək lazımdır ki, soyusun. Daha sonra yeməyi məsləhət görərdim. Bir başa kəsdiyiniz zaman xəmirləşə bilər və hal-hazırda daha hazır vəziyyətini görə bilərsiniz. Bu artıq biraz daha gec saatlar idi. Təxminən saat 9 idi. Uşaqlar da yatmışdı. Mən bunu sadəcə olaraq sizə göstərmək məqsədi ilə çəkmişdim. Çox yumyumuşaq alınır, havalı və çox dadlı olur. İndi isə qayıdırıq yenə də qızlarımla birlikdə keçirdiyimiz zamanda onlara bu səfər belə bir sticker book almışdım. Mənim uşaqlarıma demək olar ki, kitab çatdırmaq mümkün deyildir. Həftədə heç olmasa 2 dəfə yeni gərək kitablar alım, çünki çox süngər kimidirlər. Yəni çox öyrənmək maraqlıları vardır və onlara həqiqətən kitab çatdırmaq mümkün olmur. Bu günlərdə belə bir sticker booku belə deyək, fəaliyyətlərini həyata keçirdirdik. Biraz kömək lazım olurdu, çünki stickerlar yaxşı çıxmırdılar. Ona görə xüsusilə Laranın köməyə ihtiyacı var idi, yoxsa stickerlar cırlardılar. Mənim qızlarım, bilmirəm sizlərdə necədir, mənimkilər unicornları üçün, tək boynuzları üçün ürəkləri gedir və yaxud da süpərlərini çox sevirlər və ümumiyyətlə Peppa Pig-i də xoşlayırlar və bu kitabda da drakonlardan, əjdahalardan, daha doğrusu süpərlərindən və unicornlardan, tək boynuzlardan ibarət olan bir kitab idi. Tam mənim qızlarıma uyğun bir sticker book idi, ona görə də bunu almağı tərcih etmişdim bu səfər. Çox gözəl zaman keçirdik. İnanın, uşaqlarla belə fəaliyyət göstərdikdən sonra o qədər yorulurlar ki, axşam saatlarına doğru və belə deyək, sırazı belə deyək, yataqlarına girər-girməz yuxuya gedirlər. Ona görə də xüsusilə axşam saatlarında belə daha sakit fəaliyyətlərlə məşğul olmaq məsləhət görərdim. Çünki əvvəla böyük şəhərlərdə yaşayırıq, hamımız bina evlərində, bir çoxumuz bina evlərində yaşayırıq və başqa qonşulara səs gedə bilər, əgər aktiv fəaliyyətlər göstərəsi olsaq. Ona görə də biz daha çox sakit belə kitablarla əlaqəli olan fəaliyyətlər göstərməyi tərcih edirik axşam saatlarında. Həm başqalarına hörmətsizlik olmasın, həm də birlikdə çox gözəl vaxt keçirmiş oluruq. Uşaqlar hərdən mənimlə belə aktiv fəaliyyətlər göstərirlər, hərdən papaları ilə. Bugün isə mənim sıram idi. Ona görə də belə bunları qeyd almaq istəyirdim sizlər üçün kamera qeydlərinə. Və indi görə bilərsiniz ki, rəngləmə falan da var idi kitabda. Larıcıqaya vermişdim. Artıq özü sərbəst şəkildə rəngləyir və belə deyək, mən də ona baxıb fəxr edirəm. Və o öz əjdahasının yaşıl rəngdə rəngləyirdi. Aliyana isə qırmızı rəngi xoşlayır və o da qırmızı rəngli əjdahanı rəngləməyi tərcih etmişdi və o da birlikdə rəngləyirlər. Mən uşaqlarıma praktiki flomasterlər vermirəm. Çünki flomasterlər harasa təsadüfən yazıla bilər və sairə bilər və onları ləkələrini çıxartmaq çox çətin, çox müşkül məsələdir. Amma karandaşlar verərkən də diqqətli olmaq lazımdır. Çalışın ki, qalın karandaşlar tərcih edəsiniz. Əks halda uşağın məsələn gözünə falan bata bilər. Mən bunlarda çox qorxan, çox ehtiyat edən bir insanam. Hərçənd ki, nə qədər ehtiyat etsəm belə yenə də uşaqlarda məsələ haralarısa yıxılırlar və sairə və yaxud zədələnirlər. Ona görə də çox ehtiyatlı olmağı mən də sizə məsləhət görərdim. Artıq görə bilərsiniz çox axşam bilmirəm səhv etmirəmsə 9 radələri idi. Yəni piroqun hazır vəziyyətini daha sonradan sizə çəkmişdim. Amma montaj zamanı yerini dəyişdim və burada uşaqların yanına gəlməyə hazırlaşıram. Sadəcə o qədər atlanıb düşdülər ki, kameranı tərpətmişdilər. Qayıdıb təzədən düzəltmək məcburiyyətinə qaldım və birlikdə kitab oxuyuruq. Çox sevirəm axşamlar uşaqlarımla kitab oxumağı. Artıq Aliyanın 5 yaş olmasına baxmayaraq, bütünlüklə sərbəst şəkildə ingilis dilini oxuduğuna görə, ingilis dilində oxudumağı öyrəndiyinə, bacardığına görə kitabları artıq o bizləri üçün oxuyur. Düzdür, mən hərdən kömək edirəm 3 hecaldan çox sözlərdən istifadə olunduğu zaman. 3-4 hecalı sözlərdə biraz çətinlik çəkir, amma belə vəziyyət çox-çox yaxşıdır. Gördüyünüz üzərə o tamamilə sərbəst şəkildə oxuyurdu. Hərdən belə bir kiçik videolarını Instagramlarda da, Instagramda da story bölümlərində sizlərlə paylaşıram. Orada da məni təqib etməyi, follow etməyi unutmayın. Artıq tamamilə bu günləri, bu gecə daha doğrusu Alina bizim üçün oxumurdu. Lara da görə bilərsiniz, oxumağı hələ bacarmadığına görə biraz ürəyə sıxılırdı onun və onu biraz neşələndirmək məcburiyyətində qalırdım ara sıra. O da necə edir? Sözün düzü, uşaqlarınızın oxumağı, bacarmağı, bacarmamağı vacib deyil. Şəkillərinə baxaraqdan onlara istəyin ki, sizə hekayə anlatsınlar və Larada da, Alinada da, hər ikisində də kiçik yaşlarına mən belə etmişdim. İndi Lara birazdan yenə də kitabı götürəcək və şəkillərinə baxaraqdan nələrisə dəyərləndirməyi, hekayə anlatmağı, belə deyək, başlayacaqdır. İndi orada əsas hissələrini kəsmişəm mən düzdür, amma orada başlamışdı dovşanlar barəsində müxtəlif nağıllar danışmağa. Gec olduğuna görə artıq onları yazdırmaq vaxtı idi, ona görə də belə deyək,
Yatıq sağollaşdıq və sonra isə bir cizgi filmi izlədik. Daha sonra isə uşaqlarıma yatızdırdım. Bizim payız axşamımız bundan ibarət idi. Ümid edirəm ki, sizə maraqlı və faydalı oldum. Sağ olun.